Son 2 gündə polis əməkdaşları tərəfindən respublika ərazisində 3 nəfər aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar edilərək saxlanılıb. Polis əməkdaşları COVID-19 virusuna yoluxaraq ev şəraitində müalicədə olmasına baxmayaraq yaşadığı evləri tərk edən həmin şəxslərlə izah edici söhbətlər aparıb, tibbi prosedurları gözləməklə yaşadığı evlərə qaytarıb və bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb. Yaşayış yerini tərk edən bir nəfər barəsində isə cinayət işi başlanılıb. Bununla yanaşı Daxili İşlər Nazirliyinin Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələri paytaxtda və respublika ərazisində 617 toy şənliyinin monitorinqinə həyata keçirib. Monitorinq 211 şadlıq sarayında 6 şəxsi həyat yanı sahədə keçirilən şənlikləri əhatə edib. Monitorinqlər nəticəsində toy şənliklərinin keçirilməsində xüsusi karantin rejimi qaydalarının pozulduqlarına görə 8 nəfər inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən cərimə olunub. 98 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıb.